Bugün mən prezident aparatına yaxınlaşmışam. Çünki bir 20 gün bundan öncə mənə dedilər ki, ayın axırı gələsiz, sizin pulları yoluna qoyacaq. Yəqin ki, bilirsiniz də, bizim o keçən dəfədən bir 7-8 ay bundan öncə prezident İlham Əliyevin işlər üzrə köməkçisi və müdürü Oqtay Şahbazovun və onun yeznəsi olan Əli Hüseynovun Kontinent İnşaat MMC-də bizim 16 minə yaxın pulumuz qalıbdır. İndi də bu günləri səhər-səhər mən ora getdim, təşrif buyurdum, ora getdim və oradan mənə dedilər ki, siz müxalifətin aksiyasında olmuşsunuz və gedin müxalifət pulunuzu versin. İndi qaldım belə, sözün açığı heç yanmıram, yeri gəlsələr heç tutpraram o pula. Amma burada bir şey var ki, niyə mənim haqqım batmalıdır, niyə mənim haqqımı yeməlidirlər bunlar? Xəbər çıxmadı, hələ üstündə. Kim baxır yerinə? Yerinə hamısına yaxşı jurnalistlər töküldə müsahibə, təzdə müsahibə. Sən hamısı qədər müqafiyyəti mitingdə çıxarırsan. Bu nə edin? Çıxmayın. Bu nə edin? Pulumuzu ala bilmirik. Nə tər kömək eləsin? Pulumuz yox çıxmışam, değil mi? Müqafiyyətimiz yox. Nə tər? Nə tər pulu alsın? Pulu görə çıxmışdan bir altına verilər pulu, müqafiyyətçilər. Düşmən, müxalifətə çıxdım deməli mən pulumu almamalı. Pulumu almalısın, biz alırız, alamırız. Ne iş var? 10 min olmaz, 15 min. 15 min. Həqiqdən mi satmaz? Həqiqdən mi?